Salam olsun hər kəsə. Allah sizi var eləsin, Allah sizi pərxudar eləsin. Mən siyasi bloger Azərbaycan ordusunun ehtiyatda olan zabiti Qabil Məmmədov sizlərə müraciət eləyəcəm. Sizlərin köməyinə ehtiyacımız var. Əzizim vətənlərim, hər birimizi maraqlandıran bir problemdən danışacağım və onu səs verməyə qoyacağım. Xahiş edirəm, damarlarında Azərbaycanlı qan axan, damarlarında qeyrət axan, Ər oğlu ərlər, türkçülər demiş, dörd dördlük kişilər, hamısı, xanımlar və cənablar, yaşın nə fərqi var ki, dilindən, dinindən, irqindən, partiya mənsubiyyətindən asılı olmayaraq, cinsiyyətindən asılı olmayaraq, hər kəs səs versin, hər kəs paylaşsın. Bax, bu danışdığım videonun altından çatdan yazın, hamısı qeydiyyatdan keçəcək, çatdan yazın. Bundan başqa çıxışlarımı paylaşın. Bu çıxışa 10 minlərlə, 100 minlərlə insan baxmalıdır. O biri kanallar paylaşın. Səlyanın səsi Facebook səhifəsi və digər kanallar paylaşacaq. O biri blogerlər də bu motivdə sorğular keçirəcək. Axşam canlı yayım Repressiya son kanalında da sorğular keçirəcək. Və əziz həmvətənim, sual belədir. Türk ordusunun Azərbaycanda qalmağına kim razıdır? Azərbaycan xalqı Türk ordusunun Azərbaycanda qalmasını istəyirmi? Qardaş, Türk ordusu gəlməsəydi, inanın Allaha, bugünə kimi Tovuz, Akstafa, Qazax, Şəmkir əldən getmişdi, Gəncə boşaldılmışdı. Amma mən bildiyim qədərlə ölkəmizdə KGP ajanları istəmirlər Türk ordusu Azərbaycanda qalsın. Bunun üçün əskərlərimizə belə güllə atmağa izin vermirlər. Şəhidimizin, şəhidlərimizin, generalımızın qanı yerdə, torpaqlarımız anamızın anası işğal altında. Dəyərli həmvətənlərim, hələ ölkə daxilindəki problemləri qoyaq bir qırağa. Hər şey qalıb, necə deyim, düşmən cəzasını almamış vəziyyətdə və Türk ordusunun Azərbaycandan çıxmağını istəyən KGP ajanları var. Mən sizlərlə xahiş edirəm. Blogerləri sevənlər, Yusif sevənlər, Qabil sevənlər, azadlıq sevənlər, heyvan kimi yox, insan kimi yaşamaq istəyənlər, namusunu, dinini, imanını düşünənlər, poxlu qarnına o mənəviyyatını, milli mənəvi dəyərlərini satmayanlar, sizlərə səslənirəm. Bax, bu videonun altında çatlara yazın. Paylaşın bütün sosial şəbəkələr üzrə. Altdan rəylər yazın. Türk ordusunun Azərbaycanda qalmasını istəyirsinizmi? Və biz burada mənfi fikir söyləyənləri də silməyəcəyik. Yəni, xahiş edirəm, səs çoxluğu, baxış sayı nə qədər çox olarsa, o qədər mesajımızı Ərdoğana çatdırmış olarıq. Biz, Türk qardaşımız Türkiyəyə güvənməliyik, qərb dəyərləri istiqamətində hərəkət eləməliyik, NATO istiqamətində hərəkət eləməliyik. 27 ildir Rus bizim anamızı ağlatdı, anamızı ağlatdı. Nəysə, dəyərli həmvətənlərim, dəyərli Azərbaycanlılar, axşam Bakı vaxtından 22:00-da Repressiya son kanalında müzakirəyə çıxardacaq. Bundan başqa, Bakı vaxtından 18:00-da sabah, 18:00-da Orxan Ağayevin Hüseyin TV-sində blogerlər yığışıb müzakirəyə çıxardacaq bu mövzunu. Xahiş edirəm sizlərdən, hər birinizdən sizə xahiş edirəm. Paylaşın, səs verməyə qoyun və bunun müsbət nəticələrini görmərəmsə, bunun müsbət nəticələrini görmərəmsə, mənə də Qabil deyərlər. Tutduğumu kökündən qopardan adama. Ayın 5-də Azərbaycanı Türk ordusunun Azərbaycanda qalmağı üçün meydanlara səsləyəcəm. Biləsiniz, müsbət nəticə görməsəm, deyilə bilən məsələlər var, deyilə bilən bilməyən məsələlər var. Nəsə müsbət nəticə görməsəm, Azərbaycan xalqını Gəncə, Gəncəbasar zonası, Şirvan, Bakı, Azərbaycan, Cənub, Şimal deyir ölkənin bu başı, o başı olmaz Kərbalayı. Bütün Azərbaycanı meydanlara səsləyəcəm. Əziz həmvətənlərim, bütün Azərbaycanı ayın 9-da, səhv eləmirəmsə bazar günüdür. Ayın 10-da da təlimin axırıncı günüdür. Ayın 9-u və yaxud 8-i bütün Azərbaycanı ayağa qaldıracaq. Türkiyə qal, vur, vur, Türkiyə qal, vur,
vur və salam. Başqa cürə çarəsi yoxdur. Bəzi adamlar Rusdan qorxurlar. Ölkənin başında el adam durmalıdır ki, qorxaq olmamalıdır, doyuşan olmamalıdır, kiminsə maşası olmamalıdır. Ailənin də başçısı el olanda ailədə demək olar ki, aləm dəyir bir-birinə. Hakimiyyət də, devlət də böyük bir, hakimiyyət yox, devlət də böyük bir ailədir. Devlətin başındakı özündən qorxursa, millətinin milli mənəvi dəyərlərini satırsa, o orada qalmamalıdır, o ölkə xoşbəxt ola bilməz. Mən qəti əminliklə deyirəm ki, Türk ordusu Azərbaycanda qalmalıdır. Yoxsa bu bizim sonumuz deməkdir. Amma bunlar ateşkəs elan eləyiblər, bir cürlə qoymurlar atmağa. Bir cürlə qoymurlar atmağa. Nəyə görə? Erməni də atmır. Bərkitmə istehkam işləri gedir. Nəyə görə? Hada barışdıq, sakit oldu, hər şey vəziyyət normaldir. Türk ordusu Azərbaycandan çıxsın. Hara çıxır Türk ordusu Azərbaycandan? Şəhidlərimizin qanı yerdə, generalımızın qanı yerdə, alınan post ermənidə, Qarabağ anamızın anası işğal altında, Bakı ermənilərin nəzarətində, Əliyevlər rejimi, Şamyanların, Mikayanların zamanəmizə çatmış layihələrdir, proyektlərdir. O Türk ordusu necə Azərbaycana girib, onu biz gözəl bilirik. Necə təlimlər edib, onu biz gözəl bilirik. Amma KGP ajanları, bunun bədəlini ödəyəcəksiniz. Türk ordusu çıxmayacaq Azərbaycandan. Siz də o orduya, o Türkiyəyə, Putinin qorxusundan elədiyiniz hörmətsizliyin bədəlini ödəyəcəksiniz. İstər Naxçıvanda olan hörmətsizlik, istər Bakıda olan hörmətsizlik, bədəlini ödəyəcəksiniz. Azərbaycan yezdi Kürt devləti olmayacaq. Azərbaycan dənizdən dənizə böyük Ermənistan olmayacaq. Qulağınızın dibini görərsiniz, onu görənməzsiniz. 5-27 ildə bizə soyqırım yaşatdınız. Şərəfsizlər, alçaqlar, rədd olun KGB ajanları. Əzizən vətənlərin, dəyərli Azərbaycanlılar, səs verməyə dəvət edirəm. Hamı mütləq mesaj yazmalıdır. Hamı paylaşmalıdır. Hamı, yüz minlərlə adam, o biri bloqerlərdə çağırış edəcək. Yüz minlərlə adam, insan Türk ordusunun Azərbaycanda qalmağını istəməlidir, tələb eləməlidir, xayiş eləməlidir. Deməli, İlham Əliyevin bundan qorxursa, Rusiyadan qorxursa, İlham Əliyev bunu etməlidir, etmirsə, edə bilmirsə, bunu etməlidir Azərbaycan xalqı. Sağ olsun, var olsun, Əli İnsanov ilk dəfə müxalif partiyası olaraq Rus qoşunlarını Azərbaycan, üzr istəyirəm, Türk qoşunlarını Rusiya təhlükəsinə görə Azərbaycana çağırdı. Ümumiyyətcə, Ermənistan təhlükəsinə görə Azərbaycana çağırdı. Alqışlayıram Əli İnsanovu, Haqq Ədalət Partiyasının rəhbəri bu şərəfli bir işi elədi. Müxalif partiya rəhbəri olaraq, böyük bir ziyalı olaraq, amma biz xalq olaraq, biz yazmalıyıq. Bütün Türkiyə mediyası bizi izləyir. O biri blogerləri izləyir, medianı izləyir. Burada da, çatda da yazmalıyıq hər birimiz. Qalmalıdır Türk ordusu Azərbaycanda. Biz Türk ordusunun qalmasını istəyirik. Dəyərlən vətənlərim, dəyərlə Azərbaycanlı. Yoxsa bədəli ağır olacaq. 2 aymı, 1 aymı, 3 aymı sonra elə bir oyun çıxardacaqlar. Qərb bölgəmizi satacaqlar. Nə bilim, nələr oyunlar çıxardacaqlar. Azərbaycanımı yox eləməyə çalışacaqlar. Bayraqlarımızı indirməyə çalışacaqlar. Bu şərəfsizlər. Ona görə sizlərdən xahiş edirəm. Səs verin, altdan yazın, paylaşın. Türk media qurumlarına baskın eləyin. Orada da chatda yazın. Axşam canlı yayımda da səs verməyə qoyacağım. Yenə deyirəm ki, Türk ordusunun Azərbaycanda qalmasını istəyənlər yazsınlar istəyirik. Mənim qulaqlarım bəzi şeylər eşidib. O Putinin qorxusundan bəzi adamlar arvadını da verir. Nəinki Putinə? Putinin 5-ci yardımçısına. Bunlar anamızı ağlatdılar. Xahiş edirəm, paylaşın, bəyənin, hamı altdan yorum yazsın, hamı paylaşsın. Damarlarında qeyrət axan, Azərbaycanlı qana axan, hər bir insan buna münasibət bildirsin. Sağçılar, solçular, partiya mənsubları, dinindən, cinsindən, irqindən, siyasi mənsubiyyətindən, partiya mənsubiyyətindən asılı olmayaraq hamı rəy bildirsin. Türk ordusu Azərbaycanda qalmalıdır. Başqa çarəmiz yoxdur. Çünki o zaman Türk ordusu çıxmalıdır ki, 102. baza, Ermənistanda olan bütün Rus texnikaları çıxsın.
o zaman İran'ın aldığı silahlar, diğer yerlerden aldığı silahlar çıksın, o zaman biz tekbetek mübarizemizi aparaq. Əzər keçər yollar. Torpaqlarımız işğaldan azad olmalıdır. BMT'nin 4 tane qətnaməsi var. Olmaz belə. Olmaz belə. Bakı işğal altındadır 27 ildir. Bakı 27 ildir işğal altındadır. Bakı Rusların, ermənilərin əlindədir. Yap rejimi Rusların, ermənilərin törəməsidir, maşasıdır. Vəssalam. Xahiş edirəm, paylaşın. Çox ciddi bir mövzudur. Çox xahiş edirəm. Çox ciddi bir mövzudur. Neyse, sağ olun, o biri blogerlerde sese koyacak, orada da destekleyin. Halk olarak, eğer bizi nese qani eləməzse, ayın 8-i, 9-u, 6 bu haftanın, 6 ya bazar günü bütün Azerbaycan meydanlara sesleyecek. Vəssalam. Şuarımız nedir? Türk ordusu qal. Qal, qal, Türkiyə qal. Vur, vur, Türkiyə vur. Paylaşın, əziz dostlar, paylaşın.